Salam əziz tamaşaçılar. Bugün Binəqədi rayonu Məhəmməd Əmir Rəsulzadə qəsəbəsi Əsəd Ağamalıyev küçəsi 3. Bu yaxınlıqda İrəvan Dövlət Dram Teatrı yerləşir. Məhəmməd Əmir Rəsulzadə qəsəbəsinin mərkəzi küçəsidir. Xalq arasında milyonlar məhəlləsi deyilir. 100 metrlikdə Binəqədi icra hakimiyyəti nümayəndəliyi yerləşir. 300 metr aralıda Məlikov adına 6 nömrəli xəstəxana var. Araz Market, Spar Market yaxınlıqdadır. Azadlıq metro stansiyasından cəmisi 3 dayanacaq aralıda yerləşir. Bu, satışa çıxardığım mənim evimdir. Coğrafi cəhətdən çox əlverişli məkanda yerləşir. Demək ki, 145 nömrəli məktəb də yaxınlıqdadır, yaxınlıqda bağça da var, ailəli adamlar üçün ideal şərait var. Burada indi istəyirsiniz, həyətə keçək və həyəti sizə göstərək. Olar, aydın müəllim, buyurun. Demək ki, gördüyünüz kimi kameralar da quraşdırılıb, ümumi evimdə 5 kamera var, 5 kamerasından ikisi çöldədir. Damofon həm burada yerləşdirilir. Demək ki, 2 il ərzində bütün demək ki, evimin bütün sahələrində general təmir işləri görülüb, əsaslı təmir işləri görülüb. İndi buyurun içəriyə də nəzər salın. Həyətdə kifayət qədər maşın parkovka etmək üçün sahə vardır. Asanlıqla 3 maşın burada yerləşə bilər. Biraz bitkilər, ağaclar əkilib, xartut ağacı, ənci, iki fəxua və qızıl güllər var. Həyətə də izləyici kamera quraşdırılır. İki ailənin yaşayışı üçün tam bir şərait vardır. İçəridə də siz görəcəksiniz. İki mətbəx, iki sanitar qovşağı, hamam tualet, həm yuxarıda, həm aşağıda. Aşağı qapıda da damofon və kameralar vardır. İndi istəyirsiniz sizə evin içində göstərim və onlarla da tanış olun. Bu gördüyünüz kimi böyük bir koridordur. Aboylar hamısı son 2 ildə dəyişdirilib. Qardirov mebeli tam təzədir. Zərəf zəyaxı klasik qardirov mebeli quraşdırılır. Burada isə bir otaqdır. Bu otağı universal istifadə etmək olar, həm yataq otağı, hal-hazırda isə mən bunu buranda ofis kimi istifadə edirəm. Gördüyünüz kimi Amerikan karnizinə quraşdırılıb burada. Demək ki, ev əşyalı və mebelli satılır. Burada da bir yataq otağı vardır. Gördüyünüz kimi. Evin bütün otaqlarına boş kombi sisteminin radiatorları qoşulub. Burada isə qapı açılır salona. Mətbəx, salon, otağı birlikdədir. Kameraların monitoru burada quraşdırılıb divarda. Siz 5 kameranın, izləyici kameranın monitoruna burada baxa bilərsiniz. Aboylar da yüksək keyfiyyətli aboylardır. Yəni, 3 ay bundan qabaq. Təmirdən çıxıb
Bu gördüğünüz möhtəşəm mətbəx avadanlığı da İtalyan klasik avadanlığıdır. Mən çalışmışam ki, həm yuxarıda iki mərtəbədə, həm aşağıdakı mərtəbədə mətbəx mebili eyni olsun. Ona görə də bunun mini mətbəx mebilini aşağıda quraşdırmışam. Kafellərdə çanaqqala keramiki kafelləridir. Dekor kafeller. Burada eynisiyle aşağıda quraşdırılıb. Gördüyünüz kimi burada iki demek ki boş kombi sisteminin radiatorları quraşdırılıb. İsə kamindir. Hal-hazırda bu kamini mən həmçinin də gecə işığı ilə təchiz etmişəm. Yəni funksiyası daha da genişlənib. Gecə işığı kimi istifadə etmək olar. Və burada da sanitar qovşaqdır. Qəşəng dəmir pilləkanlarla birinci mərtəbəyə enirik. Gördüyünüz kimi yuxarıdakı mebelin mini variantı burada da mən düzəltmişəm. Çantlar ki, amikin dekor kafeləri və İtalyan mətbəx mebelinin minisi burada da yerləşdirilib. Hər şey funksional vəziyyətdədir. Yuxarıdan fərq odur ki, burada sadəcə olaraq duş kabinidir. Ancaq kafellər və deməli istiq saxlanılır. İki mənzilli demək olar, yuxarıda üç otaqlı, aşağıda iki otaqlı. Bu bağlıca bir qonaq otağıdır, hər bir şərəti var. Kabel televiziyası, internet həm yuxarıda, həm aşağıda. Bayra çıxış da vardır. Deməli, bir yataq otaq da burada vardır. Gördüyünüz kimi pəncərə şey açılır. Burada internet bölüşdürücüsü ilə təchiz edilib. Asma tavandır. Amerikan qarderobu təchiz edilib burada. Karnisi təchiz edilib. Yəni iki ailənin rahatsa yaşaması üçün bütün şərait vardır. İzləyicilər, indi isə biz həyətə keçəcəyik arxa qapıya və arxa qapıda olan şəraitlə tanış olacaqıq. Bu bizim arxa qapıdır. Yuxarı mərtəbədə gördüyünüz navesin kiçik formasında burada təchiz etmişəm. Və burada da damofon quraşdırılıb. İkinci mərtəbə, hər birinci mərtəbədə barmaqlar verir bu. Həyətdəki pəncərələrdə təchiz edilib. İki izləyici kameralar da burada təchiz edilib. Və İrəvan Dövlət Dram Teatrı da haradasa 50 metrlikdədir, yerləşir. Və
çok sakit bir yerdi. Qabaqda da deməli bədbəxana var, ərzaq dükanları vardır. Aydın müəllim, sizdən çox xahiş edirəm. Bu evin sayəsi haqqında da bir məlumat verirsiniz izləyicilərimizə. Əziz tamaşaçıların diqqətinə yetirmək istəyirəm ki, bayaq gördüyünüz həyət yanlı sahə 80 kvadrat metrdən ibarətdir. Ondan sonra 2 dəhliz və 2 yataq otağı birlikdə 42 kvadrat metrdir. Gördüyünüz bu salon isə 50 kvadrat metrdir. Yuxarıdakı çardaq 120 kvadratdır. Birinci mərtəbə isə ümumi sanitar qovşağı, yataq otağı və salonla birlikdə 50 kvadrat metrdir. Yəni yaşayış sahəsi 142 kvadrat metrdir plus 120 kvadrat metrlik çardaq və yardımcı həyət yanı sahə 80 kvadrat metrdir. Bir də aydın müəllim, ən geniş verilən suallardan biri odur ki, bəs nə üçün satılır? Yəni bu müştərilər üçün maraqlıdır. Tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, mən Azərbaycanda yaşamadığım üçün mənzili satmaq məcburiyyətindəyəm. Səbəb də oldu ki, mən əcnəbi vətəndaşam, Norveç vətəndaşıyam. Bura müvəqqəti işlərimlə əlaqədar 4 illik gəlmişdim. 4 ildə bu yay tamam olur. Ona görə də yaxşı vaxtı satmaq üçün, satmaqla əlaqədar maraqımız varsa, mütləq əlaqə saxlayan və alqı-satqı iləyə məmnuniyyətlə, siz də razı qalın, mən də razı qalın, razılaşma yolu ilə ürəyiniz istədiyi sualları mənə verin, endirimlər də sizi gözləyir və gəlin. Məmnuniyyətlə Vüsal bəy ilə əlaqə saxlayın. Vüsal bəy əyanı burada şahid oldu, vəziyyətə baxdı. Bütün sualları ona verə bilərsiniz və evin təbii ki, kupçəsi də var. Aydın müəllim, buranın qiyməti? Qiymət olaraq başlanğıc qiyməti mən bir ay əvvəl 285 minə qoymuşdum. Bugünkü qiymət. Real müştəri olsa, yenə də onunla razılaşma yolu ilə qiymətdə indirim nəzərdə tutula bilər. Ona görə məmnuniyyətlə baxışa gəlin. Bütün suallarınız olsa, cəsarətlə verin. Məmnuniyyətlə cavablandıraram hər zaman. Və xoş gəldin deyərəm sizə. Oldu, təşəkkür edirik Aydın müəllim. İnanıram ki, izləyicilərimiz üçün maraqlı olacaq. İnşallah. Sağ olun. Sağ olun.